Təbii ki, gənclərin keşiyində olmalıdır və bu belə də Azərbaycan Təbii ki, Azərbaycanda hər bir kəsin təhsil almaq hüququ var və pulsuz təhsil almaq hüququ var. Amma digər tərəfdən də ki, müəyyən çətinliklər yaradılır məhz uşaqların birinci sinifə getməsi ilə bağlı olaraq. Bu barədə bizə də məlumatlar daxil olub ki, məhz uşaqları aparırlar məktəbə və deyirlər ki, məktəbdə yer yoxdur. Halbuki həmin ərazidə yaşayan uşaqların birbaşa hüququdur ki, məhz həmin ərazidə ilə yerləşən məktəbə təhsil alsınlar. Amma məktəbdə kənar tərəfdən uşaqları qəbul edirlər və o qədər qəbul olunur, axı sinifdə yer olmur və məcburdurlar ki, qadağanı tətbiq eləsinlər həmin ərazidə yaşayan uşaqlara və əziyyət çəkən də həmin ərazidə yaşayan uşaqlar olur. Elə bu səbəbdən də məcburdurlar, kənar yerə aparırlar. Bu da həm vaxt itkisidir, həm uşağın çox uzaq gedib gəlməsi və s. Bütün bu problemlər barədə bizim müxbirimiz bir araşdırma aparır və həmin sürətdə öz əksini tapıb ki, məhz birincilərin məktəb problemi necə həll olunacaq və ümumiyyətlə məktəblərin bu birinci problemi hardan qaynaqlanır. Qarşıdan gələn dərs ilinə artıq sayılı aylar qalıb. Yeni dərs ilinə birincilərin qəbuluna da start verilib. Amma bu proses heç də hamının ürəyincə olmur. Elə müsahibim Altay Abbasov kimi. Üzünün göstərilməsini istəməsə də, üzləşdiyi problemi bizimlə bölüşdü. O yaxın qohumunun birinci sinifə qəbulla bağlı problem yaşadığını və çox get-gəldən sonra uşağın məktəbə qəbul edildiyini söyləyir. Növbəti dəfə get-gəl. Harasa bir 6-7 dəfə onlar getdilər, gəldilər məktəbə. Axırıncı dəfə gedəndən sonra nəyəsə görə bilmirəm. Demişdilər ki, artıq yer var, uşağı məktəbə qoya bilərsiniz. Amma biz də başa düşmədik ki, bu 6-7 dəfədən sonra niyə oldu? Valideynlər arasında apardığımız kiçik bir sorğudan məlum oldu ki, bu hal demək olar ki, paytaxtın əksər orta təhsil müəssisələrində yaşanır. Bəzən məktəbdə yerin olmamasını və məktəbin həmin valideynin yaşadığı ərazidə yerləşmədiyindən uşaqların ümumtəhsil orta məktəblərə qəbulunda problemlər yaranır. Bu da valideynlər arasında narazılığa səbəb olur. Bu kimi halların qarşısını almaq üçün ekspertlər birincilərin məktəbə qəbulunda müəyyən dəyişikliklərin olmasını düşünür. Hazırlıqlar olsun, təhsil nazirinin nəzdində olsun. Yəni ki, məsələn, birinci sinif birbaşa hər kəs qeydiyyatdan, məsələn, əziyyət çəkməkdənsə, insanlara əziyyət verməkdənsə, belə bir sistem yaratsınlar ki, özləri foundation tipli, yəni bir il hazırlıq uşaqları oxuya bilsin uzaqbaşı 6 yaşına, 7 yaşına qədər. Ondan sonra orta məktəbə. Olaq, 12 illik təhsil sistemi dediyində artıq o bir il foundation 12 illik təhsil sistemi olur. Yəni 12-ci il uzatmağa ehtiyac yoxdur. Elə birinci ildə hazırlıq ili versək, biz zaten 12 illik təhsil sistemimiz olur. Bakı Şəhər Təhsil İdarəsi isə səsləndirilən narazılıqlarla razılaşmır. İdarənin sektor müdürü Avaz Yusifovun sözlərinə görə, Bakı şəhərində birincilərin məktəbə qəbulu elektron sistem vasitəsilə həyata keçirilir. Bu zaman valideynlər qeydiyyatdan keçib, övladlarının gələcəkdə təhsil almaq istədikləri məktəbi seçirlər. Orta məktəblərin ibtidai sinifinə qəbul prosesi davam etdiyindən, valideynlər elektron qaydada qeydiyyatdan keçərək istədikləri təhsil ocağını seçə bilərlər. Və bir digər bir alternativ üsulda hər rayonun arasında bir məktəb alternativ sənəd qəbulu qeydiyyat aparmaq üçün alternativ komissiya təşkil elədik. Yəni bu üç üsuldan valideynlər istifadə edərək uşaqlarını qeydiyyatdan keçirib, məktəb seçib sənədlərini təqdim edə bilirdilər. Bakı Şəhər Təhsil İdarəsinin rəsmisinin sözlərinə görə bu il qeydiyyatdan keçmiş uşaqların sayı 40 minə yaxındır. Bu rəqəm keçən illə nisbətdə 8 min çoxdur. Məktəblərdə şagird qəbulu çox olanda həmin valideynə övladını ona yaxın digər məktəbə aparılması da məsləhət olunur. Valideyn övladını istədiyi məktəbdə oxutdura bilər. Əgər valideyn ona yaxın ərazidə deyil, övladını işinə və yaxud qeydiyyatda olmasa belə müvəqqəti kirayələdiyi ərazidəki təhsil ocağına qoyursa, bu qanunsuzluq deyil. İnsanların rahatlığı üçün bütün detallar nəzərə alınır. Uşaqların məktəbə qəbulu ilə bağlı isə nəzarət mexanizminə elektron sistem vasitəsilə nəzarət olunur. Elektron sistem bizə tam məktəblərdə, ümumtəhsil müəssisələrində uşaqların məktəbə qəbulunu nəzarət altında saxlamağa imkan verir. Biz istənilən dəqiqə elektron sistemi açaraq hansı məktəbə nə qədər qeydiyyat olubdur, neçə nəfər qəbul olunubdur, onlardan kimlərə imtina olunub, hansı səbəbdən imtina olunub, imtina əsaslıdır, əsasızdır və s. Bu məsələlərin hamısı nəzarət altındadır. Avaz Yusifov məktəbə qəbulla bağlı isə birinciləri səviyyəsində sual-cavab edilməsinin vacib olduğunu bildirdi.